Demək olar ki, hər birimizin evinə heç olmasa bir dəfə də olsun təcili tibbi yardım çağırılıb. Son zamanlar bu sahədə yaranan ən böyük söz-söhbətlərdən biri təcili tibbi yardımın qiymətləri ilə bağlıdır. Əksər hallarda vətəndaşlar çağırdıqları təcili tibbi yardım briqadasının onlardan xidmət haqqı tələb etdiyini deyir. Dəfələrlə deyilməsə baxmayaraq bir daha deyirik, bu qanundan kənardır. Ümumən, Azərbaycan Respublikasında tibb xidməti dövlət tərəfindən maliyyələşdirilir və pulsuzdur. O cümlədən də təcili yardım xidməti nəinki Bakı şəhərində, bütün Respublika üzrə pulsuz xidmət göstərir, yəni dövlət büdcəsi hesabına xidmət göstərir. İcbari tipi sığortaya keçid ərəfəsindəyik. Bunun təcili tibbi yardım xidmətinə təsiri haqda bizə millət vəkili Musa Quliyev daha ətraflı məlumat verdi. İcbari tibbi sığorta möhkəmlənəndən sonra təcili və təxirə salınmaz yardımın da müəyyən xidmətlərini icbari tibbi sığorta vəsaiti hesabına, o paketin hesabına qarşılanmaq olur, amma o gələcəyin işidir. Amma hal-hazırda, bu gündə, sabahda Azərbaycanda icbari tibbi sığorta işə düşənə qədər bu məsələ yəqin ki, müzakirə mövzusu deyil. Deputat onu da bildirdi ki, sözü gedən xidmət Azərbaycan vətəndaşları ilə yanaşı, əcnəbi vətəndaşlar üçün də tam ödənişsizdir. Amma ortada bir problem də var. Bu isə ondan ibarətdir ki, vətəndaşlar arasında ehtiyacı olmadığı halda təcili tibbi yardım xidmətini çağıranlar var. Gün ərzində Bakı şəhər təcili tibbi yardımı 2000-ə yaxın çağırış daxil olur. Onun 60% təcili yardıma aid deyil. Gündə bir neçə dəfə təzyiq ölçdürmək üçün və yaxud da temperatur ölçdürmək üçün, hər hansı bir səbəbdən yüngül baş ağrıları, hər hansı bir yuxusuzluq vəziyyətində olan hallarda da bəzən bizə müraciət edirlər, çağırış verirlər. Bu, təcili yardımın işinə maneçilik törədir. Təcili tibbi yardım daha çox hansı səbəblərə görə çağırırsınız sualı ilə şəhər sakinlərinə də müraciət etdik. Yaş yarımda bir körpə nəvəm var, bəlkə bir il ərzində 10 dəfədən çağırış eləmişəm. Gün havalarda görürsün ki, qan təzyiqi qalxır, o vaxtlar təcili yardıma müraciət edirik. Kriplərin, yoluxucu xəstəliklər zamanı, temperatur qalxmaları zamanı daha çox təcili tibbi yardıma ehtiyac duyulur. Təbii ki, vətəndaşlar diqqətli olmalıdır. Çünki təcili tibbi yardıma aidiyyatı olmayan müraciətlər böyük fəsadlara gətirib çıxara bilər. Əsassız müraciət edərkən təcili yardımda fəaliyyət göstərən briqadalar daha ağır xəstələrin üzərinə çatmağa vaxt itkisi ilə yerini getirirlər və bəzən insanların sağlamlığını erkən dövrdə bərpa etmək üçün ikinci yardım göstərərək vaxtında göstərilən yardım onun həyatını xilas edir. Nəzərə alsaq ki, çağırışlar əsasən paytaxtın nəqliyyatın pik vaxtında olur. Təcili tibbi yardım briqadasının daha ağır xəstələrin ünvanına gecikmə səbəbləri aydınlaşır. Saat 19:00 radələrindən 22:00 radələrə qədər çağırışların sayı çox olur. Əsassız çağırışların arzu olunmaz hal olması təkcə bu səbəblə bağlı deyil. Hər bir çağırışın da öz müəyyən qiyməti var və əsassız müraciətlər zamanı həm vaxt itkisi gedir, həm də əlavə xərclər israfçılığa yol gətirib çıxardır. Və buna görə də müraciət edərdik ki, məhz təcili yardıma aid olan hallar zamanı təcili yardıma müraciət edəsinlər. Çalışın təcili tibbi yardımı ehtiyacı olduğu halda çağırın. Bundan əlavə, bu yardımın əməkdaşları sizdən hər hansı yolla ödəniş istədikdə pul verməyin.